Türk pop musiqisinin sevilən ifaçılarından olan müğənni Serpil Barlas 64 yaşında dünyasını dəyişib. Biqaz Türk mətbuatına istinadən bildirir ki, sənətçi Beşiktaşdakı evində dünyasını dəyişib. Yaxınları Serpil'in infarktan həyatını itirdiyini bildirib. Müğənni Feriköy qəbrəstanlığında nənəsinin yanında dəfin ediləcək. Qeyd edək ki, 1980-cı illərdə səsləndirdiyi ifaları ilə böyük fanat ordusu toplayan Barlas son zamanlar sosial layihələr təşkil edirdi. Allah rəhmət eləsin.